Yatında mı ya da düştün yine sen. Ele bildim dünyaya yeniden gelmişsin. Ya da düştün. Ya da düştün. Ya da düştü ilk nermen görüşüne geldim ben. İşittim dilinden, gördüm gözünden, tuttum elinden. Budu yine efirdesen. Yine efirdesen. Salam, hər vaxtınız xeyir əziz dinləyicilərimiz, efir bələdçiləriniz mən Günay Novruz və o Valid Sənanidir. Bizim nəsil və bizdən sonra gələn nəsil mən ancaq idman şəxsi, futbol şəxsi tanıyır. Ondan bu ilə kifayətlənmişəm. Dəli dinləyicilərimiz onu hər kəs idman şəxsi kimi tanıdı. O həm də məşhur bir aktyorun oğlu idi. Bütün bunlar haqqında sizə verilişimiz boyu danışacaq. İndi isə ənənəmizə sadiq qalaraq ötən verilişimizə dönüş edirik və dinləyirik. Verilişimizin rəsmi web saytı var, yeniefirdesen.web sayt ünvanına daxil olmaqla və yaxud da admin yeniefirdesen.web sayt ünvanına cavablarınızı yaza bilərsiniz. Mailə xanımın oğlu və qızı da cəmiyyətdə söz sənət adamları kimi tanınır. Siz onları tanıyırsınızmı? Artıq onların səsini də sizə təqdim etmişəm. Sadəcə qalıb onların adını bizə yazıb yollamağınız. Bəli, Mailə Muradxanlı haqqında idi ötən verilişimiz və onun oğlu ilə qızını tanımısınız. Əhliman Ağayev bizə yazıb, bir çox yazanlar var, amma Əhliman Ağayev daha dolğun yazdığına görə mən Əhliman Ağayevin yazdığını oxuyuram. Yazıb ki, qızı jurnalist Lalə Əliyeva, oğlu isə rejissor Elxan Cəfərovdur. Dəyərli dinləyici, diqqətinizə çatdırım ki, Elxan Cəfərov həm də aktyordur. Onun aktyor kimi də fəaliyyətini izləmişik. Davam edirik və diqqətli olun deyirik. Valid Sənani haqqında da verilişimizin sonuna yaxın sizə sualımız olacaq. Zəng edədilər mənə ki, biz təcili gətiririzi. Dedim, yəqin nəsə veriliş var. Gəldim, iki otaqda yerləşirdi cəmi. Bir otaqda televiziyanın rəhbərliyidir, o bir otaqda rejissorlar, operatorlar otururdu. Bu mənə 57-ci ilin aprel ayı. O da sürücülər də oturmuşdu, salamlaşdım onlarla. Onlardan biri qayıtdı ki, nisən də çağırdılar səni, deyirəm, yox, komutatorluq eləyəcəksən. Bətər qaldım, o komutator nə dəxli var? O biri deyir, yox, komutator yox, komentator. Girdim otağa salamlaşdım, rəhmətlik Əmər Əli Beyli, televiziyanın direktoru idi, studiyalı. Seyfəddin Dağlı da onun mavini idi. Gəldim, salamlaşdım, Əmər məndi ki, futbol apara bilərsən? Vallahi, aparmamışam. Bir daha apar görün. Seyfəddin mənim gəldi ki, ayamlar. Bəlkə gedib bir top götürün, burada oynayan aparsın reportaj. Burada nə var ki, o necə reportaj aparsın? Bir yaxşı, belə bir zarafat oldu. Gözlə gedən gedir istədiyim. Gəldi istədiyona Respublika çempionatı keçirdirdi. Orada idman klubu ilə Suraxanlı bir kompressor komandası vardı. Onlar oynayırdı. O oyun başlamışdı. Gəldi gördü, o səyyar televiziya studiyalar, avtobuslar qurulub, kameralar qurulub. Təcili mən gəl, o əyləşdirdilər mənim mikrofonun qabağında. Başladım gördüyümü aparmağa, dövrələr dəndiməyə, filana, filana. Birinci isə qutardı. Lera pistir, pistir. Biz bunu efirə vermiş. Bak, necə olur bu? Yani sınav vermişdi, vermiş yer. Tez qaçdım hakimlərin otağına, heyətləri götürdüm, hakimi götürdüm, elədim. İkinci hissədə nisbətən yaxşı alındı. İkinci hissədə komandamız bütün qüvvələrini toplayıb, daha bir neçə təhlükəli vəziyyət yaradı. Nəhayət, Smolnikov hesabı açıq. Neftçi komandası 2-0 hesabı ilə Zvezdaya qalib gəlir. Sevimli komandamıza uğurlar arzulayırıq. Çoxları onu sadəcə aparıcı kimi xatırlayır. Mənim üçün isə Valid Sənani şərhçi deyil, rəhçidir.
Universitetin jurnalistika fakültesini yenicə bitirmişdim. Artıq 4 ilə yaxın idi ki, bəlkə də 4 ildən çox bir vaxt idi. Çünki 10-cu sinifdən yazılarım çap olunurdu. Artıq 4-5 il olardı ki, yazılarım çap olunurdu. Günlərin bir günü çalışdığım qəzetin baş redaktoru məni "Sən gələcək üçün çalışan adamsın" deyib, nələr lazımdırsa qoltuğuma verib üzv qəbul olunmaq üçün Jurnalistlər Birliyinə yolladı. Elə indiyi kimi yadımdadır, getdim, yazılarımı təqdim etdim və soruşdum ki, daha nələr etməliyəm. Yazıları məndən alan Şahin adlı qələm yoldaşımız idi. Oxudu və dedi ki, bu yazıların əksəriyyətini oxumuşam. Mətbuatdan oxumuşdu təbii ki, amma gərək komissiyadan keçəsiz. Və komissiyadan keçmək nədir, nədən ibarətdir? Bilmirdim. Ömrüm boyu imtahandan qorxmuşam. Təbii ki, bir çox insanlarda bu qorxu var. Dərhal Şahin müəllimə sual verdim. Dedim ki, komissiya üzvləri kimlərdir? O da gülərək bir neçə ünlü jurnalistin adını sadaladı və sonra Valid Sənani deyə sadaladığı adların siyahısına son qoydu. Valid Sənani 12 nəfərdən biri idi. Amma nədənsə onun adı olan yerdə yalnız sözə dəyər veriləcəyini bilirdim. Gün o gün 2009-cu ildən mən də Azərbaycan Jurnalistlər Birliyinin üzvüyəm. Allah sənə rəhmət eləsin, ustad, deyib davam edirik. O dövrdə məsuliyyət var. Birinci, efirə çıxan adam özü şəxsi məsuliyyət daşıyır. İkinci, nəzarət vardı. Üçüncü, bizim başımızın üstə bizdən yaşlılar vardı ki, biz can atırdıq öyrənməyə. Valid Sənani bizim ilk idman şərhçimizdi. O tarixə belə düşüb, amma o çox ilklərə imza atıb. Misal üçün, o həm də bizim efir məkanında səhər görüşləri verilişini izləyicilərə təqdim edib. Birazdan bu barədə əməkdar jurnalist Qulu Məhərrəmli bizim üçün danışacaq. Bu arada isə istəyirəm Valid müəllimə xəyalən belə bir sual verim. Desələr ki, özünüz özünüzə sual ünvanlayın Valid müəllim, haradan başlayardınız? Bizim o qədər sual var ki, ömrü boyu insan ona cavab axtarır. 95-ci ildən Azərbaycan televiziyasında səhər proqramına rəhbərlik edirdim. Xahiş elədim ki, Valid müəllim, bəs gəlin bizdə əməkdaşlıq eləyək. Gənclərlə hər halda işləyəsiz, materiallar redaktəsinə ehtiyac var filan. Onda da səhər proqramı gündəlik gedirdi, hər gün 3 saat biz efirə çıxırdıq. Mətnlər olurdu və s. bunların düzü o vaxt çox təcrübəli redaktor idi, o da radioda ilə Valid müəllimlə bir yerdə işləmişdi. Sonra baş redaktor olmuşdu uşaq redaksiyasında. Rafiq Savalan yaxşı da tərcüməçi idi, Tolstoy falan tərcümə eləmişdi. O mətni redaktə edirdi, amma çatdırmaq olmurdu. Yəni bəzən çox mətnlərə, süjetlərə baxmaq lazım idi. Onda Valid müəllim gəldi və doğrudan bizdən öz köməyini əsirgəmədi. O vaxt ümumiyyətlə bizim səhər proqramda çox maraqlı bir situasiya var idi. Gələnlər çox gənc idi, amma eyni zamanda bunlara himayədarlıq eləyənlər də nisbətən yaşlıydılar. Mən bir növ bunların ortasında körpü rolunu oynayırdım. Biraz daha sıx ünsiyyətdə olanda gördüm ki, Valid müəllim nə qədər yüksək mədəniyyəti var, nə qədər daxili zənginliyi var və bütün bunlarla yanaşı o biliyi, o adı, o şöhrəti olan adam, amma həm də necə səmimidir, necə insanlarla rahat dil tapa bilir, necə belə kiçiklik eləyə bilir, necə adamların məsəl üçün belə psixologiyasına belə dərindən nüfuz eləyə bilir. O rəhmətə gedəndə sözün açıq mənə elə gəldi ki, nəsə radionun, televiziyanın tarixində çox böyük bir pəncərə bağlandı. Valid Sənani dövrünün jurnalistləri üçün addım atmaq əzm və zəhmətkeşlikdən ibarət idi. Yetər ki, sənətini sevəsən, onun qulu köləsi olasan, o zaman mütləq dəyərini alacaqdın. Bu dəfə biz Respublikanın şəhərlərinə həsr olmuş radio günlər keçirdiyi 59-cu ildə, 60-cı ildə bir verilmiş bir gündə həsr olmuşdu Neftaşlar. Mən rəhmətli Nurpala Qudiyevlə, çox gözəl o çəkisdir, yaxşı jurnalistdir. O ilə getdiyi Neftaşlarda oradan hazırladıq materiallar. Bir iki nəfər də şəhərdə hazırladı. O günün deməli, materialları hazırlandı. Sədrdə mütləq qulağı açırdı. Mütləq. Efirdən düşünmə bak lazım. Birinci materialı getirdi. Neftaşlarında həsr olunmuş radio kompozisiya. Qara Qarayevin musiqisiyle başlayır filan. Otağında bunun kulağı astır.
o düğmeni bastı, birinci cümle, kompozisyon birinci cümlesi belli. Musiki gelir, musikten sonra burada bütün pencereler denize açılır. Dedi sakla, sakladım mikrofonu. Dedi ki hansı uzun cümlesidir bu? Muhbalar dedi ki validin cümlesidir. Rengi bastı katibeydi ki kadrlar şöbesi müdürünü çağır. Verilişimizin əvvəlində dedim ki, o tanınmış bir şəxsin oğlu idi. Bizim onun atası Mövsüm Sənani haqqında da verilişimiz olub, dəyərli dinləyicilərimiz. Yəqin ki, xatırladınız. Həmin verilişdən bir parçanı dinləyək, sonra isə Ofeliya Sənani haqqında danışacağım sizin üçün. Və mən bu verilişi hazırlayanda Mövsüm Sənani haqqında bütün arxiv materialları araşdırıb, müəyyən qədər məlumatlar əldə etmişəm. Mövsüm Sənaninin qızı Gülər Sənaninin bir sözü onun danışıqları zamanı diqqətimi çəkib. Gülər xanım təxminən belə bir arzu edirdi danışığında ki, kaş 20 il geriyə qayıdaydıq və atam da nəvələrini görəydi. Mövsüm Sənani sağ ikən bir nəvəsini səhvləmirəmsə görüb və ondan sonra dünyaya başqa nəvələri gəlib onları görməyib. Artıq 40 il, 40 illik bir dönəm keçib Mövsüm Sənaninin dünyasını dəyişməsindən və biz Azərbaycan radiosu olaraq hələ də Mövsüm Sənanini xatırlayırıq. Yəqin ki, gələcək nəsillərimiz də Mövsüm Sənani sənətini daim Azərbaycan radiosunun efirində xatırlayacaq. Uzaklaştım gülümden sevgilimden, ayrı düştüm vatanımdan elimden, hep sözlere... Ofeliya Sənani də bizim televiziyamızın yetirməsidir, radiomuzun yetirməsidir. İlk olaraq Ofeliya xanım da radioda fəaliyyət göstərib, sonra televiziyaya keçib. Bugün xalq artistidir Ofeliya xanım. Ofeliya xanımın Sənani soyadına layiqli olmasından mı danışım, yoxsa özünün bugün də bizimlə bərabər radiomuzda əzimlə çalışmasından mı danışım? Bilmirəm. Əslində, Ofeliya xanım özü daha yaxşı danışır bunlar barədə. Ona görə mən düşünə-düşünə qalmışam hansı birindən danışım və necə danışım. 59 dərəcəyə gəldim. Valid də adi redaktor idi. Onda Fialeto 8-də yerləşirdi radio. Amma televiziya təzə tikildiyinə görə indiki binada, o Şəhidlər xiyabanının yanında təzə yerləşmişdi. 5-6 belə redaksiyası var idi ikinci mərtəbədə. Ora Valid Fialeto 8-dən redaktor olduğuna görə xəbərlərdə Fialeto 8-dən xəbərləri vururdu qoltuğuna saat 17 xəbərlərini. Saat o 16-da gəlirdi təzədən televiziyaya ki, oradan versinlər, radio oradan geçsin. Amma Fialeto da işləyirdi radio, bilirsiniz. Belə biraz qarmaqarışıqlıq da öldü, təzə yaranırdı telestudiya, hələ təzə tikilirdi, çox redaksiyalar yox idi. Və o dövrdə biz Varidlə radioda işləyirdik. Və sonra belə oldu ki, mən onu bəyəndim, o məni bəyəndi, biz evləndik. Dəyərli dinləyicilərimiz, verilişimizin əvvəlində demişdim ki, Valid Sənani haqqında sizə sual ünvanlayacağam. Verilişimizin rəsmi web saytı var, yeniefirdesen.website ünvanına daxil olmaqla və yaxud da admin əd işarəsi .website ünvanına cavablarınızı yaza bilərsiniz. Sual isə belədir. Sizcə Valid Sənani ixtisasca nəçi idi? O sözün əsl mənasında jurnalist idi, amma onun təhsil aldığı sahənin bizim söz sənətinə heç bir aidiyyatı yox idi. Startı zəif başlayan nəçi komandası getdikcə azarkeşlərini sevindir. İstedadlı şərçilərimiz var və mən buna çox sevindim. Çox yaxşı ki var, öz olar 1-4, 2-4, 3-4. Çoxdular. Onları uğurlar arzulayır. Sevimli komandamıza uğurlar arzulayır. Beləcə gəlib daha bir verilişimizin son dəqiqələrinə çatdıq, dəyərli dinləyicilərimiz. Gələn həftə ilə bugün bu saatlarda biz yenə də efirdə olacağıq. Efir bələdçilərinin səsi, sözü, sənəti ilə yaddaşımızda daim qalacaq Valid Sənani və mən Günay Novruz idi. Sağ olun, salamat qalın. Azərbaycan radiosunu isə dinləməyə davam edin.